Herkes salam. Bugün elektrolitik dissosiasiyanın testlərini izah edəcəm. Video başlamasın əvvəl kanala abunə olsanız, həmçinin video like atsanız sevinərəm. Çünki bu mənim üçün çox önəmlidir. Biz testlərə başlamazdan əvvəl istəyirəm ki, bu testlər haqqında işləmək üçün ümumi məlumat verim. Qısa da olsa. Ümumi məlumat verim, qaydanı müəyyən qədər izah edeyim, sonra davamında testlərə keçək. Deməli. Birinci biz elektrolitlər nədir, qeyri-elektrolitlər nədir, onun haqqında danışaq. Deməli deyirik ki, əgər bu suda həll olunursa, suda həll etdikdə və ya ərintidə iyonlara ayrılırsa, deməli bu nədir, elektrolitdir. Deməli suda məhlul və ərintisi eyni zamanda əgər elektrik cəryanını yaxşı keçirirsə, bu elektrolitdir. Ona görə deyirik, həm suda həll etdikdə, həm əritdikdə. Bunun altına xətt çəkirik. Deməli, elektrik cəryanını yaxşı keçirir. Belə maddələri biz elektrolitlər deyirik. Lakin, əgər suda məhlulu və ərintisi elektrik cəryanını keçirmirsə, bu isə adlanır qeyri-elektrolitlər. Biz elektrolitə nələrə aiddir, qeyri-elektrolitlərə nələrə aiddir? Deməli, ondan danışaq. Deməli, qələvilər uşaqlar elektrolitlərdir. Qələvlər elektrolitlərdir. Daha sonra suda həll olan duzlar, yəni natrium klor, kalium klor, litium klor, bunlar və yaxud da nitratın bütün duzları elektrolitdir. Məsələn, natrium NO3, kalium NO3, bunlar hamısı elektrolitlərdir. Nitrat necə yazılır? Nitrat turşusu. HNO3. Nitrat turşusunun duzlu zaman nə olardı? Bu hidrogenin yerini biz metal atomu əvəz etsək, o zaman olardı bu nitratın duzları. Sonra üzvü turşuların hamısı uşaqlar elektrolitlərdir. Mineral duzların hamısı elektrolitlərdir. Bəs qeyri-elektrolitlərə nələrə aiddir? Suda həll olmayan nə varsa bu qeyri-elektrolitdir. Məsələn, suda həll olmayan əsas. Suda həll olmayan duz. Sonra biz glukoza məsələn suda həll olmur, saxaroza suda həll olmur, riboza suda həll olmur, suallar suda həll olmurlar. Sonra efir, karbohidrogen, bütün qazlar qeyri-elektrolitlərdir və silikat turşusu da həmçinin qeyri-elektrolitlərə aiddir. Deməli, biz elektrolit dissosiasiyadan danışsaq, məsələn, elektrolit dissosiasiya deyəndə ağlımıza müsbət yüklü iyon kationu, mənfi yüklü anion gəlir. Yəni, baxın, müsbət və mənfi. Əgər müsbətdirsə, bu olur kation, iyon adı olur kation, iyon. Mənfi isə olur anion. Anion, baxın, H-xlor biz əgər elektrolit dissosiasiya eləsək, o zaman hidrogen müsbət iyon ayrılır və xlor mənfi iyon ayrılır. Hidrogen müsbətdir, xlor mənfidir. Əgər biz x, y-dən x və y alırıqsa, o zaman olur dissosiasiya. Yox, əgər x və y birləşib x, y verirsə, bu olur assosiasiya. Biz zaten dissosiasiyadan danışacaq uşaqlar. Məsələn, burada qeyd olunub natrium xlor. Görürsünüz, natrium xlor. Natrium xlor biz dissosiasiya edirik. Müsbət yüklü natrium və mənfi yüklü xlor iyonu ayrılır. Gördüyünüz kimi burada neçə dənə iyon var? 2 dənə. Bir natrium iyonu, bir xlor iyonu. Gəlin kalium 3PO4-ə baxaq. 3 dənə kalium müsbət iyonu və bir dənə də PO4 3 mənfi iyon ayrılıb. Bu yuxarıda göstərilən müsbət 1 və yaxud da mənfi 3 burada göstərdiyi valent, məsələn, kalium 1 valent dedi, müsbət 1 yazılıb üstünə. PO4 qalığı H3PO4 idi axı. Deməli, 3 hidrogen deyib gedib deyə 3 valent, 3 mənfi yazılır. Burada da gördüyünüz kimi uşaqlar 3 dənə kalium var, bir dənə də PO4 qalıq var. Birləşir 4 dənə iyon əmələ gətirir. Deməli, burada da 4 dənə iyon var. Yuxarıda isə 2 dənə iyon var idi. Və burada deyir ki, kalium 3PO4 duzun elektrik keçiriciliyi natrium klor duzundan çoxdur. Niyə? Çünki kalium 3PO4 dissosiasiya eləyəni 4 dənə iyon, natrium klor isə 2 dənə iyon. Ona görə bunun elektrik keçirici natrium klorundan çoxdur. Qaydada deyib ki, iyonların sayı
həmçinin yükü artanda, o zaman elektrik keçiricilik də artır. Yəni sizdən hansı elektrik daha yaxşı keçirir desə, ionlarının sayından müqayisə eləyə bilərsiniz, artır. Müqayisə eləyə bilərsiniz uşaqlar. Dissosiasiya dərəcəsinin tapılmasından danışaq. Əgər biz dissosiasiya dərəcəsini tapmaq istəyiriksə, onda dissosiasiya etmiş molekulların sayını ümumi saya bölərik. Düsturumuz da uşaqlar burada qeyd olunub. Kiçik n göstərir bizə dissosiasiya etmişlərin sayını, böyük n isə ümumi sayı göstərir. Dissosiasiya etmişləri ümumi saya bölüb 100-ə vuranda biz dissosiasiya dərəcəsini tapmış oluruq uşaqlar. İndi gəlin biz qüvvətli elektrolitlərdən danışaq, orta qüvvətli elektrolitlərdən danışaq və zəif elektrolitlərdən danışaq. Uşaqlar, qüvvətli elektrolitlərə qüvvətli turşular aiddir. Qüvvətli turşular hansılardır? H2SO4 qüvvətli turşudur. H-xlor, H-brom, H-yod, nitrat turşusu, H-xlor O4. Bunlar qüvvətli turşular. Deməli, həmçinin qüvvətli turşu qüvvətli elektrolit deməkdir. Qələvələr aiddir qüvvətli elektrolitlərə, yəni bizə aktiv metala. Baxın, natrium OH, litium OH, kalium OH qələvələr nələrdir? Bunlar qələvidir. Rubidium OH, sezium OH, kalsium OH2, strontium, barium, bunlar qələvələrdir uşaqlar. Deməli, qələvələr də qüvvətli elektrolitdir. Həmçinin biz suda yaxşı həll olan duzları da bura aid eləyə bilərik. Suda yaxşı həll olan duzlar hansılar idi? Nitratların hamısı. Nitrat turşusu, yəni HNO3-ün bütün duzları aiddir qələvələrə. Xörək duzu da həmçinin qələvidir. Sonra kalium 2SO4 yaxşı həll olur. Dəmir SO4 suda yaxşı həll olur. Deməli, bunlar da qüvvətli elektrolitlərə aiddir. Orta qüvvətlərə H3PO4 aiddir. H2CO4, H2C2O4, HPO3, maqnezium OH2 və s. Zəif elektrolitlərə, zəif turşular, suda həll olmayan H2CO3, sulfit turşusu, HCOH, qarışqa turşusu və s. Dəmir OH2, alüminium OH3, berilyum OH2, bunlar da suda həll olmayan əsaslardır uşaqlar. Suda pis həll olan duzlar var. Plüvium klor 2, maqnezium SO3, kalsium SO3, gümüş SO4. Bunlar da zəif elektrolitlərdir. Zaten siz güclü elektrolitləri bilsəniz, zəif elektrolitlərdə o şəkildə çıxa bilərsiniz. Gəlin, indi testlərə baxaq. Bax, uşaqlar, deyir ki, hansı hər iki maddə elektrolitdir. Biz deməli bir də deyək, elektrolitlərə aid elədik nələri? Aid elədik qələvələri, həll olan duzları, nitratın bütün duzlarını, üzvü turşuları, mineral turşuları aid elədik. Düzdürmü? İndi baxın uşaqlar, natrium burada görürsünüz. Natrium OH-ı görürük biz burada. Burada dəmir NO3-2-ni görürük. Natrium OH qələvidir. HNO3 nitratın bütün duzları dedik elektrolitdir. Ona görə bizim cavabımız nə olur? B variantı olur uşaqlar. Gəldi ikinci sual. Deyir, yalnız qüvvətli elektrolitlər olsun. Qüvvətli elektrolitlərdə biz saydıq, düzdürmü? Qüvvətli elektrolitlər suda məhlul vərindisi, elektrik cəryanı keçirənlər elektrolitlər idi. Suda yaxşı həll olan duzlar və yaxud da turşular falan, bunlar da nə idi? Qüvvətli elektrolitlər idi. Baxın uşaqlar indi. Natrium OH qələvi, kalsium xlor 2 də eyni zamanda suda yaxşı həll olan bir duzdur. H2SO4 bu da qüvvətli turşuydu deyək, bu qüvvətli elektrolitdir deməli. Cavabımız oldu nə? B variantı. Üçüncü suala baxaq. Deyir, yalnız zəif elektrolitlərdən ibarət olan sıranı göstərin. Yalnız zərif elektrolitlərdən. Zəif elektrolitlərdən qüvvətləri çıxsaq, biz zəifləri alırıq. Məsələn, A variantı H2SO4-ü çıxarıq, düzdürmü? Nitratı çıxarıq B variantı, enzim H2SO4-də var. Daha sonra H-xlor da yenə güclü turşuydu deyə, suda yaxşı alan turşuydu deyə, bu da deməli qüvvətli elektrolitdir. Daha sonra Y variantı nitratı çıxaram, qalır cavabımız nə? C variantıdır. H2CO3 karbonat turşusu, CH3COH, H2S bunlar zəif elektrolitlər adlanır. Baxırıq dördüncü suala. Deyir ki, hansı maddə cütü qeyri-elektrolitlərdir uşaqlar. Deməli, gəlin biz elektrolitləri çıxaq, qeyri-elektrolitlər qalar. Məsələn, B variantına baxın. B variantı H-xlor elektrolitdir, bunu çıxarım. C variantından kalium xloru çıxarım. D variantından H2SO4-ü çıxarım. Y variantından natrium OH-ı çıxarım, qalır A variantı.
Baxırıq 5-ci suala. Deyir, hansı sırada yalnız elektrolitlər vermişdir. Gəlin biz buradan qeyri-elektrolitləri çıxaq. Düzdürmü uşaqlar? Qeyri-elektrolitlər demişdik, bütün qazlar qeyri-elektrolitdir. Baxın, burada qeyd eləmişik ki, bütün qazlar qeyri-elektrolitlərə aiddir. Deməli, o zaman oksigen çıxaram, azotu çıxaram. Buradan barium xlorik, plübium xlorikini çıxaram, düzdürmü? Çünki bu da qeyri-elektrolitdir. Buradan da uşaqlar Sialtaş-12-nin altını çıxarır, çünki karbohidragendir, qeyri-elektrolitdir. Qalır cavabımız B variantı. 6-cı sualda nə deyir? 6-cı sualda hansı elektrolit dissosiasiya zamanı xlorid iyonu əmələ gətirmir? Xlorid iyonu əmələ gətirmir. Uşaqlar, burada dəmir, xloric parçanın müsbət dəmir verəcək, 3 dənə də xlor mənfi verəcək. A variantı əmələ gətirir. B, Y variantına baxın, barium 2 dənə də xlor əmələ gətirir. C variantı kalsium 2 dənə xlor əmələ gətirir. Natrium müsbət, xlor mənfi əmələ gətirəcək. Amma B variantında uşaqlar əmələ gəlir kalium müsbət iyonu və xloro3 mənfi iyonu. Belə fikirləşin də. Bu deməli H-xloro3 imiş ki, H necə yazılır da? Müsbət, xloro3 də mənfi. Bu H-ın yerində gəlib kalium durub. Ona görə də kalium müsbət, xloro3 mənfi iyonu əmələ gətirir. Yəni yalnız xlor iyonu əmələ gətirmir. D variantının 7-ci sualda hansı maddə dissosiasiya zamanı manqan 2 müsbət iyonu əmələ gətirir uşaqlar. Deməli burada bu A variantı əmələ gətirmir, B variantı əmələ gətirmir, Y əmələ gətirmir, C variantı əmələ gətirmir, amma D variantı manqan və NO3 mənfi iyonu əmələ gətirir. 8-ci sualda deyir, elektrik cəryanı keçirsin. Uşaqlar, elektrik cəryanı biz nə demişdik? Nələr keçirir elektrik cəryanını? Elektrik cəryanını keçirmək üçün bir demişdik, ərinti olmalıdır, bir də suda məhlul olmalıdır. Baxın, demişdik ki, ərintisi və suda məhlulu elektrik cəryanı. Baxın, suda həll etdikdə və ərintidə. Suda məhlulu və ərintisi elektrik cəryanını keçirirsə, bu elektrolit, yəni elektrik cəryanını keçirirdi. Baxın, deməli bir ərintini götürərik, bir də suda məhlulu götürərik. Bəlkə halda elektrik cəryanını keçirmir. Birinci və ikinci o da oldu. 8-də Y. 9-da cihazda hansı maddələr olduqda lampanın közərməsi baş verməz. Yəni elektrik cəryanı keçirməz ki, közərmə baş verməz. Elektrik cəryanı keçirsə, közərmə baş verir. Elektrik cəryanı keçirməsi üçün də biz deməli nəyi götürməliyik? Elektrik cəryanı keçirməməsi üçün nə olmalıdır? Bərk halda olmalıdır. Yalnız 3D variantı. Orta fosfat iyonunu göstərin. Uşaqlar, orta fosfat turşusu ümumiyyətcə necə yazılır? H3PO4. Bundan sonra turşu bölməsi gəlir, orada biləcəksiniz. H3PO4 orta fosfat turşusudur. Orta fosfat turşusunda da orta fosfat iyonu var. Orta fosfat iyonu da baxın bu PO4'dür. PO4 olan cavab da B variantındadır. Amonium iyonunu göstərin uşaqlar. Amonium iyonunda NH4 müsbət yazılır. Baxın, NH4 müsbət. Bu amonium ionudur uşaqlar, A variantı. Sulfat ionunu göstərin. Yenə sulfat turşusunu gəlin yazaq. Sulfat turşusu yazdı. H2SO4. Deməli sulfat ionu da SO4'dür. O da hansı variantdır? B variantıdır. Karbonat ionunu göstərin. Ona görə biz karbonat turşusunu yazmalıyıq. Karbonat turşusu da yazılır. H2CO3. Karbonat ionu deməli bu C3'dür. O da A variantındadır. Hansı halda natrium xlor ionları yükü doğrudur? Aha. Uşaqlar, biz bilirik natrium metaldır. Metallar da hamısı müsbət ionda olur. Müsbətdir, xlor da qalır mənfi. Müsbət, mənfi. Müsbət 1, mənfi 1. O da hansı variantdadır? Y variantında. Gəlin buna baxaq. Kalsium yenə müsbətdir. Özdə ekvivalentli deyə deməli 2 müsbət yazarıq. Xlor da mənfidir. Ona görə burada üstün cəmdə 0 eləməlidir. Ona görə bu da yer mənfi 1. Müsbət 2, mənfi 1. Baxaq görək hansı variantdır? D variantında qeyd olunur. 16-da. Yalnız katyonlardan katyon olsun. Katyonlar demişdik nə idi? Müsbət iyonuydu, düzdürmü? Müsbətləri seçməliyik. A-da kükürt mənfidir deməli çıxdıq. C-də də OH-SO4 mənfidir çıxdıq. B-də brom mənfidir çıxdıq. D-də yoddur, bromdur, hamısı mənfi deməli bu D variantı ancaq anionlardır. Bizə qalır Y katyonlar, kuprom, HgAg bunlar katyonlardır.
Deyir yalnız anyonlardan, anion da biz bilirik ki mənfi yük anion adlanır. Yalnız mənfilər olan cavab da D variantıdır. Gəldik 18-ə. Hansı ion bütün əsasların tərkibindədir? Uşaqlar, əsasların tərkibində OH ionu olur. Hamısında OH ionu olur. Yenə deyirəm, bunu oksid, əsas, turşu, duz bölməsində ətraflı keçəcəyik. Gəldik bura. 19-cu sualda deyir, xörək duzunun elektrolit dissosiasiya tənliyi. Aha, deməli, yenə yazıram burada. Natrium müsbət, xlor mənfi. Baxın, görün, hansının üstündə natrium müsbət, xlor mənfi qeyd olunub. Gəlin, baxaq. Y variantında. Xlorid turşusunun elektrolit dissosiasiya tənliyi. Xlorid turşusunda baxın, H-xlordur, düzdürmü? Hidrogen demişdik, qeyri-metalların yanında müsbət olur. Bura deməli müsbət olacaq, deməli xlora da qalır mənfi. Hidrogen müsbət, xlor mənfi olan cavab hansıdır? D variantında qeyd olunub. Baxaq 21-ə. 21-i biraz yaxınlaşdıraq indi. Uşaqlar, 21-i izah eləyirəm. Deməli, baxın, əgər X ətrafına mənfi ionları yığıbsa, deməli, bu özü müsbət imiş. Deməli, özü müsbət imiş ki, ətrafına mənfi ionlar gəlib. Deməli, X oldu nə? Müsbət. X-in altına yazdım, müsbət. Y ətrafına nələr görürük? Müsbətlər. Baxın, müsbət, hamısı müsbət. Deməli, Y də özü mənfi imiş ki, ətrafına müsbətləri yığıb. İndi baxın, hansında X müsbət iondur, Y mənfi iondur. A-da tərsinədir, B-də tərsinədir. C-ni götürərik, yox, amma ikisi C-də müsbət deyə götürmürəm. D-də yenə ikisi də mənfi deyə götürmürəm, amma Y variantına baxın. Biri müsbətdir, müsbət 2, biri mənfi 2-dir. Ona görə cavabımız olur Y variantı. Baxaq 22-ci suala. Yenə baxın, görürsünüz ətrafına, bura baxın, ətrafına nələri yığıb? Müsbətləri yığıb. Deməli, bu özü mənfi imiş ki, müsbətləri yığıb. Mənfi olan da bir 3-dədir, bir də 4-dədir. Cavabımız oldu D variantı. 23-də natrium hidrokarbonat duzunun elektrolit dissosiasiyasının birinci mərhələsində alınan ionları nə deyir? Göstərir. Aha, natrium hidrokarbonat birinci mərhələsinin dissosiasiyasını yazar. Baxın, natrium HCO3. Bu dissosiasiya eləyəndə birinci mərhələdə uşaqlar. Alınır natrium müsbət və bir bunu götürəcək natriumu. Bir də HCO3-ü götürəcək. HCO3-də bu müsbətsə bu da nəymiş? Deməli, mənfiymiş. Baxın bu şəkildə. Daha sonra HCO3 dissosiasiya eləyir. Hidrogenlə CO3 ayrılır. Deməli, kationumuz natriumdur. Baxın da bir fikirləşin. Kation nə olmalıdır? Müsbət. Anion nə olmalıdır? Mənfi. Kationa mənfi verən C səhvdir. D səhvdir. Anion nə olmalıdır? Mənfi. Elə qalır bizdə A, B, Y variantı. Buradan da görürsünüz ki, natrium müsbət, HCO3 mənfi, o da A variantında qeyd olunur uşaqlar. 24-də məhlulda hansı ionun təsiri lakmus kağızı qızarır? Lakmus kağızını qızardan uşaqlar hidrogendir. Lakmus kağızını qızardan hidrogendir. Amma göyərdən OH-dır. Bunu da qeyd edin, baxın. Qızardan H-dır. Göyərdən OH-dır. 26-cı sualda. 26-da deyir, hansı tuz üstüdə həll etdikdə turş mühit yaranır. Uşaqlar, bunu hidroliz dərsində yaxşı ətraflı izah eləyəcəm. Onu da başa düşəcəm, amma bunu da izah eləyeyim. Uşaqlar, turş mühit yaranması üçün deməli, qüvvətli turşu olmalıdır. Qüvvətli turşu, qıt yazıram. Baxın, qüvvətli turşu olmalıdır. Bir də turş mühit yaranması üçün zəif əsas olmalıdır. Zəif əsas. Əsas, yəni baxın ki, turşu qüvvətlidirsə, o zaman turş mühit yaranır. Baxın, A variantı. A variantı kalsium da qüvvətlidir, xlor da qüvvətlidir. Ona görə A-nı çıxaram. B variantı natrium qüvvətlidir. SO3 zəifdir. Ona görə B-ni çıxıram. Bizə çünki qüvvətli turşu zəif lazımdır. Daha sonra baxın, deməli D variantına. D variantına da yenə deyirəm, əsasımız qüvvətlidir. Bizə zəif lazımdır. Y variantında da kalium qüvvətlidir. Yəni əsas qüvvətlidir. Amma C variantında maqnezium NO2-də qüvvətli turşu, yəni NO3 qüvvətli turşudur. Maqneziumə zəif əsasdır. Ona görə turş mühit yaranır burada. Gəldik 27-ci suala. Deyir, mənfi yüklü ionları
göstərin. Mənfi olsun iyonumuz. Aha. Dihidroortofosfat. Yəni deyirəm, bunu turşu dərsində daha yaxşı öyrənəsiniz, amma qeyd edirəm. Dihidroortofosfat yazılır belə. H2PO4 mənfi. Üstünə mənfi yazılır. Amonium bayaq qeyd elədik. Amonium yazılır. NH4 müsbət. Sulfat turşusu HgSO4 yazılır, amma sulfat iyonu SO4 mənfi yazılır. Deməli, mənfi yüklü oldu bizdə 1, bir də 3. 1 ilə 3 D variantı. Müsbət 2 yüklü iyonları göstərilir. Amonium necə yazıldı? NH4 müsbət. Hidroksonium iyonu yazılır. Burada yazıram. H3O müsbət. Bunu rabitə dərsində yaxşı keçmişdik. Dihidroortofosfat da yazılır. HPO3 mənfi. Bizə müsbət istəyir. 1 ilə 2, o da Y variantı. Ortofosfat turşusu elektrod dissosiasiya zamanı birinci mərhələdə əmələ gələn iyon hansıdır? Deyir bizə, deməli 29-cu testdə uşaqlar. Ortofosfat turşusu deməli yazılır bizdə H3PO4, düzdürmü? H3PO4 birinci mərhələdə dissosiasiya eləyəndə baxın. H3PO4. Bu birinci mərhələdə dissosiasiya eləyəndə hidrogenin biri gedir uşaqlar. Baxın. Bunu sileyim, biraz aşağıdan yazın. Aha. Əgər ortofosfatı dissosiasiya aparsaq, biz H3PO4, düzdürmü? Bu birinci hidrogen gedir. Bir hidrogen gedəndə burada nə qalır? H2O4, H2PO4. H2PO4 mənfi. Sonra bu H2PO4'ü biz aparsaq. Yenə burada bir dənə hidrogen gedir. HPO4 2 mənfi yazılır. İkisi getdi axı hidrogendən. HPO4 2 mənfi. Sonra HPO4 2 mənfi də gedir. Burada yazar. HPO4 2 mənfi. Bu da gedəndə bir hidrogen də gedir artıq buradan və qalır PO4 3 mənfi. Deməli, burada dissosiasiyasının qeyd olunub. Baxın. H-xloru məsələn dissosiasiya aparıb bir hidrogen, bir xlor ayrılıb. Düzdürmü? Burada HNO3 aparıb bir dənə hidrogen, bir dənə NO3 ayrılıb. Hidrogen müsbət, NO3 mənfi. Baxın, H3PO2-nin dissosiasiya aparıb bir dənə hidrogen, H2PO2 mənfi ayrılıb. Düzdür? İki əsaslı turşularda isə baxın, H2SO4 dissosiasiya aparsaq, bir dənə hidrogen ayrılır. Əvvəlcə mərhələ ilə gedir. Biri ayrılır, H2SO4 qalır. Sonra digəri ayrılır, SO4 2 mənfi ayrılır. H3PO3-də birinci hidrogen ayrılır, hidrogen müsbət, H2PO3 mənfi. Sonra digərində isə yenə biri ayrılır, olur HPO3 2 mənfi kimi qeyd olunur. 3 əsaslıdır, məsələn H3PO4-də isə qeyd elədiyim kimi bir hidrogen, sonra növbəti hidrogen, sonra növbəti hidrogen də ayrılır. Yuxarıdan aşağıya isə dissosiasiya çətinləşir, sürət də azalır uşaqlar. Yuxarıdan aşağı dissosiasiya çətinləşir. Baxın, hidrogen, sonra növbəti hidrogen, sonra növbəti hidrogen. İndi birinci mərhələdə nə oldu? H2PO4 mənfi. O da oldu cavabımız A variantında. Baxaq növbəti testlərə. 30-da nə deyir? İkinci mərhələdə nə oldu? İkinci mərhələdə isə HPO4 oldu. Bəs üçüncü mərhələdə eləcə PO4. Hansı maddə yalnız bir mərhələdə dissosiasiya edir? Deməli, bir mərhələdə dissosiasiya eləyən, baxın H3PO4-də biz demişdik bir mərhələdə dissosiasiya eləyən, burada turşuları görürsünüz, düzdürmü? Turşular bir əsaslı olarsa bir mərhələdə, bunlar bir əsaslı deyirlər deyib bir mərhələdə dissosiasiya eləmirlər. Əsas görürük.
və duz görürük. Uşaqlar, duzların da dissosiasiyasından danışaq. Deməli, 4 əsaslı turşuları da görürsünüz uşaqlar. Birinci mərhələ, ikinci mərhələ, üçüncü mərhələ, 4 mərhələdə dissosiasiya elədi. 3 əsaslı 3 mərhələdə dissosiasiya elədi. 2 əsaslı 2 mərhələdə dissosiasiya elədi. İndi əsaslardan danışaq. Əgər əsasımız bir turşuludursa, 1 mərhələdə. 2 turşuludursa, 2 mərhələdə dissosiasiya edilir. Gördük. Duzlarda uşaqlar normaldırsa duzumuz, qarışıqdırsa, 2 qatdırsa, kompleksdirsə, o 1 mərhələdə dissosiasiya eləyəcək. 1 mərhələdə dissosiasiya edir. Məsələn, alüminium 2SO4 3 normal duzdur, dəmir NO3 normal duzdur. Natrium kalium SO4 2 qat duzdur. Yenə bunu deyirəm, oksidasiya turşu duz bölməsində duzları keçəcək. Orada daha ətraflı başa düşəsiniz uşaqlar. Amma bir də burada belə izah edeyim ki, baxın, əgər OH görmürsünüzsə, bilin ki, bu 1 mərhələdə dissosiasiya eləyəcək bu duz. OH görmürsə, bu 1 mərhələdə. Amma OH görürsünüzsə, məsələn, və yaxud da H görürsünüzsə, məsələn, izah eləyək. Baxın, burada NH4HSO4 və yaxud da NH4H2PO4 görürüksə, bu mərhələli dissosiasiya, yəni 1 mərhələdə dissosiasiya eləmir. Və yaxud da əsaslarda, əsasi duzlarda, yəni OH görürük, düzdürmü? Əsasi duz nədir? OH olarsa tərkibində bu əsasi duzdur. O zaman, əgər tərkibində bir OH varsa, bu 2 mərhələdə, 2 OH varsa isə 3 mərhələdə dissosiasiya eləyir. Gəlin baxaq. Görürsünüz burada OH. Deməli, bu 1 mərhələ deyil. 2 mərhələ. Çünki bir OH var. Üstündə 1 gəlir, 2 mərhələdə dissosiasiya eləyir. Necə dissosiasiya eləyir? Birinci, baxın, burada qeyd olunur. Sink OH, daha sonra brom, sonra sink OH da dissosiasiya eləyir, sink və OH-a. Amma alüminium 2SO4 3 bu normal duzdur uşaqlar. Normal duz isə 1 mərhələdə dissosiasiya eləyirdi. Məsələn, 32-yə baxaq. Deyir, yalnız 1 mərhələdə. Turşuları gəlin çıxardaq, yəni bir əsaslı olmayan turşuları. H2SO4-dür, H2SO3-dür, H3PO4-dür. Bunlar mərhələli dissosiasiya edir. Amma baxın, B ilə Y, bu ikisi də duzdur, düzdürmü? Mən dedim, axı tərkibində hidrogen və OH görəriksə, bu 1 mərhələdə dissosiasiya eləmir. Ona görə Y-ni çıxıram, qalır B variantı. 33-cü sualda, uşaqlar 33-də deyir ki, biraz böyüdək, balacalandırım. Aha. Deyir HCOH, burada görürsünüz HCO-nu və H-ı. Deyir H ionun qatılığını əgər artırsan, bəs HCO-nun dissosiasiya sabiti necə dəyişir? Uşaq, dissosiasiya sabiti dəyişməz. C variantı konstant. Çünki dissosiasiya sabiti həmin maddənin təbiətindən asılıdır. İonun qatılığından asılı deyil. Hansı duz 2 mərhələdə dissosiasiya eləyir? Aha, 2 mərhələdə dissosiasiya eləyir deyir bizə, düzdürmü? Gəlin biz duzlarımızı qeyd eləyək. Kalsium xlorid necə yazılır? Kalsium xlorid. Hə, deməli kalsium xlorid uşaqlar. Bir də barium hidroksoxlorid görürük, düzdürmü? Baxın, burada bir dənə hidroksa, dihidroksa desə, bu olardı 2 OH. Hidroksa deyirsə, deməli, burada bir dənə OH-ımız var. 1 OH. Baxın, 1 OH yazdım. Xrom 3 sulfat. Uşaqlar, xrom 3 sulfat normal duzdur. Normal duz. Aha. Alüminium sulfat da normal duzdur. Alüminium sulfat, xrom sulfat. Baxın, xrom yazacağım belə. Xrom 2, SO4, 3. Və yaxud da alüminium sulfat yazacağım. Alüminium 2, SO4, 3. Bunlar normal duzdur. Normal duzlarda 1 mərhələdə dissosiasiya eləyirdi. Alüminium xlorid. Yazıram alüminium xlor 3. Bu da normal duzdur. Baxın, A normal duzdur. C normal duzdur. Y normal duzdur. D normal duzdur. Amma B əsasi duzdur. Əsasi duz da nə qədər OH varsa, onun üzərinə 1 gələndə mərhələ sayını göstərirdi. Burada 1 OH var, üzərinə 1 gəlirəm, deməli 2 mərhələ dissosiasiya edir. Deməli, cavabımız oldu B variantı. 35-də deyir, hansı 2 mərhələdə dissosiasiya eləyir? Yenə baxaq.
Alüminium nitrat, natrium klorid bunlar normal duzlardır. Natrium sulfat, natrium nitrat bunlar normal duzdur deyə bir mərhələdə dissosiasiya edilir. Amma natrium hidrosulfat, burada hidrogen görürsünüz bir dənədir, üstünə bir gələn olur 2 mərhələdə dissosiasiya. Deyir hansı maddələrin 1 mol tam dissosiasiya etdikdə eyni sayda ionlar əmələ gələr. Deməli ion sayına baxaq. Görürsünüz burada bir dənə alüminium var, 3 dənə xlor var. Deməli burada 4 dənə ion var, 3 xlor, 1 alüminium. Burada 2 dənə alüminium var, 3 dənə də SO4 var. 2 alüminium, 3 SO4 oldu 5 dənə ion. Burada 2 dənə natrium var, 1 dənə SO4 var. 2 natrium, 1 SO4. 3 dənə ion var. Burada 3 natrium, 1 PO4. Neçə ion oldu? 4 ion oldu. Düzdürmü? Deməli, deyir ki, eyni sayda ion olsun. 4, 4, 1 ilə 4. O da oldu B variantında uşaqlar. Deyir hansı maddələrin bir ionun 1 mol tam dissosiasiya eyni sayda ion. Aha, eyni şeydir. 3 dənə NH4 ionu var, bir dənə PO4 ionu var. Neçə oldu? 4. Bir dənə alüminium var, 3 dənə xlor var. Neçə oldu? 4. 2 dənə dəmir var, 3 dənə də SO4 var. Neçə oldu? 5. Bir dəmir var, burada yazılmışsa 1 deməkdir. 2 dənə də NO3 var. Neçə oldu? 3. 4 olan cavabımız 1 ilə 2 Y variantında oldu. 38-də gümüş ionu ilə hansı ionları təyin etmək olmaz? Aha, deməli uşaqlar, əgər çöküntü alınırsa, bu təyin olunur deməkdir. Çöküntü varsa, bu olur bizdə təyin olunur. Yəni, çöküntü alınırsa, həmin birləşmə, bu təyin olunur deməkdir. Amma alınmırsa, təyin etmək olmaz. Məsələn, gümüş xlor çöküntüdür. Düzdürmü? Gümüş brom da çöküntüdür. Gümüş PO4 də çöküntüdür. Amma biz demişdik axı nitratın bütün duzları suda həll olur. Yəni çöküntü olmur. Çöküntü nə deməkdir? Suda həll olmayan, yəni qeyri-elektrolit. Qeyri-elektrolitlər çöküntülərdir. Suda biz həll olan bir şey götürməliyik. Natrium NO3 ilə bütün duzlar suda həll olurdu axı. Duzları. 3'ü də götürsək cavabımız olur C variantı. Gəldi 39-a. Təyin etmək olmaz. Yəni deyirəm. Olmazsa deməli bu suda həll olmalıdır. Suda həll olsun. Suda həll olsun. Olsun. Baxın. Kalium suda həll olur, düzdürmü? Başqa hansı həll olur suda? Baryum da eyni zamanda suda həll olur uşaqlar. Alüminium suda həll olmur. Baxın 4'ləri çıxaq. Kaliumu götürürük. Kuprum da həll olmur. Olur 1 ilə 3D variantı. Aha. Biraz böyüdüm. Balcalandırım daha doğrusu. Burada deyir gümüş NO3 və natrium 3PO4 məhlulları arasında gedən reaksiyanın tam ion tənliyi hansı halda doğrudur? Deməli biz burada bilməliyik ki, bir dənə çöküntü. Baxın, gəlin reaksiyanı yazın. Gümüş NO3 gedir natrium 3PO4 ilə. Gedəndə gümüş PO4'ü götürür. Natrium NO3. Natrium NO3. Baxın, gümüş 3PO4 çöküntüdür. Çöküntülər ionlara ayrılmır. Yəni fikir verməlisiniz ki, hansında gümüş 3PO4 ionlara ayrılıbsa, çöküntüdən başqa hamısı ionlara ayrılmalıdır. Əgər ionlara ayrılmayıbsa, deməli bu doğru deyil. Baxın, gümüş 3PO4 ayrılmayıb. Tamam, burada da ayrılmayıb. Tamam, burada da ayrılmayıb. Amma D variantı görürsünüz, gümüşlə PO4 ayrılıb. Deməli bu səhvdir. Burada da yenə gümüşlə PO4 ayrılıb. Deməli bu da səhvdir. Amma gümüş 3PO4'dən başqa qalanları ionlarına ayrılmalıdır. Məsələn, burada gümüş NO3 ayrılmayıb, B də səhvdir. Burada natrium 3PO4 ayrılmayıb, bu da səhvdir. Amma A variantında hamısı ayrılıb, deməli düzdür.
41-də gəlin baxaq. 41-də natrium 2 CO2-dən kalsium klor 2 gedəndə natrium gəlir xloru götürür, kalsium da gəlir CO3 götürür. Alınır nə? Kalsium CO3 və natrium xlor. Burada da kalsium CO3 uşaqlar çöküntüdür. Çöküntülər belə işarə ilə göstərilir. Yəni kalsium CO3 iyonlarının ayrılmamalıdır, qalanları ayrılmalıdır. Ayrılmayıb düzdür, ayrılmayıb düzdür, ayrılmayıb düzdür. Amma kalsium CO3 ayrılıb burada səhvdir. Burada da ayrılmayıb düzdür. İndi baxaq. Bir də bundan başqa hamısı ayrılmalıdır. Mesela kalsium klor 2 ayrılmayıb səhvdir. Natrium 2 CO3 ayrılmayıb səhvdir. Daha sonra burada natrium klor ayrılmayıb səhvdir. Ona görə qaldı cavabımız 41-də C variantı. Baxaq 42-ci testdə. Anion, kation əmələ gələn birləşmədir. Hansının formulu doğru deyil, səhv istəyir bizdən. Bariumdan xlor əmələ gəldi, 1 düzdür. Baxın, barium 2 müsbət, xlor mənfi, birləşəndə belə birləşməli gətirir, düzdür. OH mənfi, kuprum müsbət 1. Amma baxın, burada kuprum 2 ilə qeyd edilib. Görürsünüz, deməli bu səhvdir. SO4 2, dəmir 3. SO4 2, dəmir 3 isə bu belə yazılır. Baxın, dəmirlə SO4-ü birləşdirir. Düzdür, belə yazın, qıraqdıyorsunuz. Dəmirə deyil 3. Dəmir 3 valentlidir, yəni. SO4-də 2. Onda 2 bunun ayağına gələr. SO4-ün də ayağına nə gedər? 3. Amma burada elə yazmır, baxın, deməli bu da səhvdir. 2 ilə 3 səhvdir. O da oldu A variantı. 43-də indi gəlin, yəqin burada da doğrunu səhv istəyir. Baxın, natrium 2 SO4, natrium 1, SO4-də 2 deyə, baxın bu 1-dir, bu 2 deyə, 2 gəlib bunun ayağına, 1 də bunun ayağına, heç nə getmir, düzdür. Brom NH4, biri müsbətdir, biri mənfidir və düzdür. PO4 3-dür, dəmir 2-dir. Deməli, o zaman belə yazılardı. Dəmir 2-dir, PO4-də 3-dür. 3 bura yazılardı, mötərizə çəkilərdi, burada 2 yazılar. Deməli, bu da səhvdir. Görək bizdən nə istəyir? 1, 2 düz, 3 səhv. Bizdən düz istəyir 1, 2, B variantı. 44-də deyir, iyonlara əsasən hansı formullar doğru deyil. Manqan O4 burada mənfi 1-dir, burada mənfi 1-dir, burada 2 mənfidir. Yaxşı. Baxın, bu 2-dirsə, X, bu 1-dirsə, onda manqan O4 bura 2 yazılardı. Deməli, bu 1 səhvdir. Bu ikisi də 1, 1, amma bura 2 yazılır. Deməli, bu da səhvdir. 3, 2, bu aşağısına da 2 yazılmalıydı. Bu da səhvdir. Elə hamısı səhv oldu ki, ona görə elə A variantı oldu. Burada bu müsbət 1-dir, bu mənfi 2-dir. Deməli, bu müsbət 1-dirsə əgər, aha, baxın, deyir, bu 1-dir, bu 2-dir. Onda bura 2 yazılardı. Mötərizə qoyulardı, burada 1 yazılardı. Yəni, X, yəni heç nəsə. X2 xrom 2 O7 olardı, bu səhv yazıb, 1 səhvdir. 2, 2-dir, onda bura niyə 2 düşüb təzdən? 2, 2 ixtisar gedərdi, ümumiyyətlə yazılmazdı, 2 də səhvdir. Deyil, Z3-dür, onda mötərizə çəkilərdə burada 2 yazılardı, bu da səhvdir. Elə hamısı səhv oldu, cavabımız oldu C variantı. 46-da deyir, usta məhlulun elektrik keçiriciliyi və adi şəraitdə aqreqat halı. Aha. Baxın, deyir ki, yaxşı keçirsin. X. Bunlar spirtlərdir, glikozadır, bunlar yaxşı keçirtmir. Ona görə bunları çıxdıq. Natrium OH yaxşı keçir və bərk haldadır. Natrium OH, çünki natrium bərk haldadır. Y deyir, keçirmir, tamam, ikisi də keçirmir. Amma deyir, biri bərkdir, biri mayedir. Uşaqlar, C6H12O6 glikoza bərkdir, bu da spirt mayedir. Ona görə cavabımız olur nə? Y variantı. 47-də yaxşı olsun keçirməyi. Aha. Deməli, yaxşı keçirəndirsə, götürərəm mən natrium 2 CO3-ü, bir də natrium 2 CO3-ü. Amma bunlar yaxşı həll olur. Sonra deyir, keçirmir. Tamam, ikisi də keçirmir. Amma Z-də də deyir ki, zəif keçirir ümumiyyətcə və bərk maye. Uşaqlar, C12H2211, yəni saxaroza bərk haldadır. H3COH isə turşudur, bu da maye haldadır. Buna görə cavabımız olur C variantı.
48-ci sualda kalium 2SO4 məhlulda molunu verib. Dissosiasiya dərəcəsi də deyir 60%-dir. Kalium ionlarının mol miqdarını hesablayın. Uşaqlar 1 mol kalium 2SO4-dən neçə dənə kalium ionu var? 2 kalium ionu var. Baxın, yazıram ki 1 molunda 2 kalium müsbət var. Yaxşı, bəs o zaman 0,5 ilə 2 dənədir, 1 dənədir, düzdürmü? Aha. Siz burada 1-in baxın 0,5-ində x-dir, x elədi 1, düzdürmü? Sonra 1-in 60%-nə tapsaq, dissosiasiya dərəcəsi 60-dır. O da eləyər 0,6. Cavabımız elədi 0,6. Aha, baxaq 49-a. Dissosiasiya mərhələlərini qeyd edib, maddələri də göstərib. Baxın, kalsium OH xlor, düzdürmü? OH xlor, kalsium OH, aha. Deməli, birinci kalsium OH xlor dissosiasiya eləyəndə alınır kalsium OH və xlor mənfi. Kalsium OH və xlor mənfi. Sonra kalsium OH dissosiasiya eləyir kalsiumdan və OH-a. Yəni, burada OH xlor deyə bir birləşmə olmuş uşaqlar. Ona görə 1-ə gedir C variantı. Yəni, birinci kalsium OH ayrılır, sonra xlor ayrılır. Yaxşı mı? Xlor mənfi, bu da müsbət. Birinci kalsium OH ayrılır, sonra xlor ayrılır. Sonra kalsium OH ayrılır. Yəni, o da yalnız C variantda qeyd olunur. 2-də H2SO4. H2SO4 mərhələli olur. Yəni, birinci bir hidrogen gedir, qalır H2SO4, sonra növbəti hidrogen gedir. H2SO4 olanda bir dənə A variantına qeyd olunur. B, C, A-nı çıxardaq, çünki B necə getmədi, A-nı C-də qeyd elədik. Natrium HCO3 isə uşaqlar, deməli, natrium HCO3-də birinci natrium gedir, sonra HCO3, sonra HCO3-də ayrılır H-dan CO3. O da D variantında qeyd olunur uşaqlar. 1-ə C, 2-yə A, 3-ə də D variantı.